İbn Abbas radıyallahu anh'ın hadisinin şerhini devam ettirir. İhfazıllâhe yahfazke. Allah'ı koru, Allah seni korusun. Bunu izahı geçti. Sonra götürdük. İhfazıllâhe teciduhu emâmek. Allah'ı koru, Allah'ı karşında taparsan. Ve burada götürdük ki Allah Teala'nın beraberliğinə delalet edir. Allah Teala'nın da beraberliği götürdük iki cürdü. Ümumi beraberlik ve xüsusi beraberlik. Ve xüsusi beraberlik Allah Teala'nın kuluna yardım etmesi, onu çetinlikten çıxarması, onu müdafiye etmesi, ona destek olmasıdır. Ve ümumi beraberlik ise Allah Teala'nın her şeyi bilmesi ve her şeye nezaret etmesidir. Vel-ma'iyyetul amme ma'naha enne Allah Teala ma'a kulli ahad. Yani ümumi beraberlik odur ki, yani Allah Teala her bir kimseyle beraberdir. Necə ki Allah Teala Mücadele Suresi 7. ayda buyurur: "Ma yakunu min necva thalathatin illa huwa rabi'uhum ولا خمسة إلا هو سادسهم ولا أدنى من ذلك ولا أكثر إلا هو معهم أينما كانوا." Üç nəfər gizli danışarsa onların dördüncüsü Allah Teala'dır. Ve beş nəfər danışarsa onların altıncısı Allah'dır. Ve bundan ne çox veya da az olarsa Allah onlarla beraberdir harada olsalar. Ve bu ayelerden zahir olur ki Allah Teala'nın beraberliği, Allah Teala'nın ilmine, her şeyi bilmesine ve her şeye nezaret etmesine delalet edir ve onların emellerine ve hadil ma'iyye ma'a kulli ahad. Yani bu beraberlik yani herkese aittir. Yani Allah Teala herkesin ettiği emeli görür ve bilir. Yani bu tekçe iman ehline ait değildir. وَإِنَّمَا الْمُخْتَصُ بِأَهْلِ الْا۪يمَانِ وَالتُّقَى الْمَع۪يَّةُ الْخَاسَّةِ İman ehline ait olan ise bu hususi beraberliktir. Hansı ki bu hafta dünyanın danışıldı. اَلَّتِي تَقْتَضِي كَمَا ذَكَرْنَا النَّصْرُ وَالتَّأْيِيدُ وَالْمَعُونَ وَالْحِفْظُ وَالْكَلَى Hansı ki hususi beraberlik de Allah Teala'nın yardımını, desteğini, korumasını, himaye etmesini talep edir, gerektirir. وَمَنْ حَفِظَ اللّٰهَ تَعَالَى وَرَاعَ حُقُوقَهُ وَجَدَ أَمَامَهُ سُبْحَانَهُ وَتَعَالَى وَتِجَاهَهُ عَلَى كُلِّ حَالٍ Yani kim Allah'ı koruyarsa, Allah'ın haklarına riayet ederse, yani hara yönelse, her bir halda onu Allah Teala'nın karşısında tapar ve insanlardan çevrilerek Allah'la ünsiyet tapar. وَاسْتَغْنَى بِهِ سُبْحَانَهُ وَتَعَالَى عَنْهُمْ فَهُوَ الْكَفِيلُ بِهِ الْمُتَكَفِّلُ بِرِزْقِهِ وَأَجَلِهِ Yani artık o insan yani Allah'la kifayetlenir. Allah Teala onun ruzisine ve onun eceline, onun özünü ve kalbini korumağa kefildir. Onun emellerini ve sözünü korumağa kefildir. Yani her bir halde Allah Teala o kulunu koruyor. Rivayet olunana göre birisi Tebuk yoluna girir ve o yola düştükten sonra darxır. Elə bir ki ona bir korku üz verir. Ve alem enne hadil vahşe la tahduthu illa en yekunel mer'u qalilel ma'rifa. Yani insana bu cür darxmanın yani üz vermesi Rabbini yani az tanıdığına yönedir. Ve ona yaxınlığında zəif olduğuna görədir. Təciduhu yəstəvhiş ləv vəcədə nəfsə vəxidən fələ yura cəlisən yə'budullah. Və buna görə görürsən deyə elə insanlar tək qaldıqları zaman Allahla ünsiyyət taparaq ibadət edə bilmirlər. Tək oturduqları zaman ibadətdə davamlı ola bilmirlər. Bəli yəvəddü ən yəstənisə bil xalq, əksinə istəyir ki yəni insanlarla oturaraq o darıxmanı itirsin, aradan qaldırsın, onlarla oturaraq ünsiyyət tapsın. Və hədə dəlilun alə ədəmin istinəsi billəh və bu da nəyə dəlildir? O insanın
Allah'la ünsiyet tapmamasına dəlildir. Və ennəl qalbə ləm yuxlis ba'du lillah. Yəni o deməkdir ki, hələ o insanın qalbi sırf Allah üçün, yəni səmimi, xalis olmayıb. Bəl mə yəzəru yəstənisu bil xalq. Hələ yəni insanlarla ünsiyet tapır. Və yəstəvhişu ən yəkuna Rabbuhu vahdahu ma'ahu subhanahu wa ta'ala. Tək Rabbi ilə qaldığı zaman isə darıxır. Və deyir ki, o insan yola düşdükdən sonra belə darıxır. Bir səs gəlir, deyilir ki, limət istəvhiş, nə üçün sən darıxırsan? Əleysə həbibuka ma'ak, məgər deyir, sənin sevdiyin səninlə bərabər deyilmi? Məgər Allah səninlə bərabər deyilmi? İzə cələsə vahdahu yadkur Rabbahu ta'ala la yəksəlu və la yəməllu alə əksi əhvalinə. Yəni o insan ki, Rəbbini sevir, Rəbbinə düzgün yönəlir, tək qaldığı zaman Rəbbini zikr edir və bundan yorulmur, bezmir, usanmır. Yəni bizim əksimiz olaraq, yəni bizim halımızın əksi olaraq Əl-məru izə kənə vahduhu nəmə anittaa və kəsələ ənhə. Yəni bizdən biri tək qaldığı zaman görürsən ki, ibadətdən yayınır, yəni yatır və yaxud da ona tənbəllik üz verir. Və idə kənə beynə və beynə ixvani və cəddə və yusalli və yaxumu və yeştəyid. Amma dostlarının, qardaşlarının, yoldaşlarının yanında olduğu zaman isə görürsən ki, namaz qılır, ibadətdə çalışır. Və bu nəyə dəlildir? Yəni o insanın insanlarla ünsiyyət tapmasına və onlarla birgə olduğu zaman darıxmamasına. Və bir növ eləyib ki, qəlbi onlarla olduğu zaman daha ayıq olur. Və buna görə onlardan birinə deyildiyi zaman Ələ təstəvhişu vahdək, məgər sən tək qaldığın zaman darıxmırsan mı? Fəqalə keyfə əstəvhişu və huvə yəqulu ənə cəlisu mən zəkarani. Mən necə darıxım? Çünki o deyir ki, o məni zikredənin yoldaşıyam. Yəni Allah Teala deyir ki, məni zikredənin yoldaşıyam. Və qilə li axar nəraqə vahdək. Başqa birisinə deyilir ki, səni biz tək görürük. Fəqalə mən yəkun illəhu mə və keyfə yəkunu vahdə. Əgər bir kimsə ilə Allah onunla bərabər olarsa, necə o tək ola bilər? Və sonra hədistə keçir ki, təarraf iləllahi firraxai yarifkə fişiddə. Əminəmallıq vaxtında, rahatlıq vaxtında Allahı tanı ki, şiddət zamanı, müsibət zamanı Allah səni tanısın. Peyğəmbər s.ə.v. bu hədistə buyurur, Təarraf iləllahi firraxai yarifkə fişiddə. Əminəmallıq zamanı, nimət içərisində olduğun zaman Allahı tanı ki, şiddət zamanı, çətinlikdə Allah səni tanısın. Yəni, mənası odur ki, insan Allahdan qorxub, günahlardan çəkinərsə, Allahın hədlərini qoruyarsa, haqlarını riayət edərsə, necə ki, bunu öncə götürdü, ihfadilləhə, yəni Allahı qoru deyildiyi zaman, yəni Allahın haqlarını, əmirlərini, qadağalarını qorumaq nəzərdə tutulur. Kim Allahın hədlərini, haqlarını qoruyarsa, əmirlərini riayət edərsə, qadağalardan çəkinərsə, فَإِنَّهُ يَكُونُ بِذَٰلِكَ قَدْ تَعَرَّفَ إِلَى اللّٰهِ Artıq o insan bununla, yəni Allahın əmrlərini yerinə yetirməklə, qadağalarına çəkinməklə və hədlərini aşmamaqla, yəni Allahı tanıyanlardan sayılır. وَهَذَا تَعَرُّفْ إِلَى اللّٰهِ تَعَالَى يَنْبَغَ أَنْ يُحَصِّلَهُ الْمَرُ فِي الرَّخَى Yəni bu tanışlığı gərək insan nimət içərisində olduğu zaman, əminəmanlıq içərisində olduğu zaman bunu əldə etsin. عِنْدَمَا يَكُونُ فِي سَعَةٍ مِنْ وَقْتِ وَفِي سَعَةٍ مِنْ جُهْدِ وَفِي سَعَةٍ min baqiyyat ahvalihi allati yantadiru ba'da zalika alla tastamir hadi al-ahval. Yəni insanda genişlik olduğu zaman istifadə etməlidir vaxtında. Çünki bu həmişə ola bilmir, yəni həmişə davam etmir. Nə vaxt ki bu genişlik var, vaxt var, insan vaxtından istifadə etməlidir. Nə vaxt ki gücündə, taqətində, sağlamlığında genişlik var və həmçinin digər hallarında, yəni genişlik varsa yəni, insan istifadə etməli, çünki bu hallar davamlı olmur. Çünki bir halın davamiyyətli olması qeyri-mümkündür. Necə ki, Əli radiyallahu anh deyərdir ki, İxşəvşinu fə innən ni'amələ tədum. Yəni, o çətinliyə,
qatlaşmağa öyrəşin, öyrənin, vərdiş edin. Çünki nimətlər davamlı olmur. Nimətlər davamlı olmur. İd yumkün əllə yəcidə vaxtən. Yəni, ola bilər ki, insan bir vaxt tapmaz. Və in vacədə vaxtən qad lə yəcid cühdən. Bəzən insan vaxt tapa bilər, artıq taqəti olmaya bilər və yaxud xəstə ola bilər. Və in vacədə dəlik vacədə və hə mudayyəqun aleyhi lə yəstadə ən yəqələ şeyə. Və yaxud da onu da tapsaq, vaxtı da olsa və bədən tərəfdən sağlam da olsa, amma görürsən ki, sıxıntı içərisində ola bilər. Fəqad vəccəhən Nəbi Səhəm Əlmərə bədə ənqal və Peyğəmbər s.ə.v buyurur ki, İhfadilləhə təcidhu tücəhək, Allahı qoru, Allahı qarşısında taparsan, təcidhu əməmək və xəlfəkə mədəkarnə fi məiyyətində necə ki, Allahın bərabərliyi mövzusunda bunu götürdük. Yəni, insan Allahı onun özü ilə bərabər hiss edir, bu xüsusi bərabərlikdir. Zəkərəhunə əbi ənəhu idə təarrafə iləllahi tealə firraxa fə innəhu mə intənzilu bi şiddə fi əmri din və dün illə vəcədəllah. Amma bu cümlədə isə Peyğəmbər s.ə.v yönəldir ki, insan əminəmanlıqda və nimət içərisində olduğu zaman Allahı tanıyarsa, dini və dünyavi hər hansı bir çətinliyə düşdüyü zaman onda Allahı yenə tapar, Allahı qarşısında hiss edər. Bima'rifəti hissəbiqə firraxa yunci min hədir şədəid və bundan öncəki tanışlığa görə bu çətinlikdə Allah Teala onu çıxardar. Və mən nədilə yəqavfi şədəidü dünya və ləxirə. Yəni, dini, ahirə və dünyavi çətinliklərə düşməyən kimdir? Hər bir insan sözsüz ki, bu dünyada çətinliklərlə qarşılaşır. Demək, o çətinliklərdən çıxması üçün də ora düşməzdən əvvəl yəni Allahı tanıyanlardan olmalıdır. Əntumul fuqara ilallah. Yəni, sizin hamınız Allaha möhtacsınız. Əl-mənə idə ənə kull əhədə mühtəc ilə Rabbi. Yəni, hər bir insan Rəbbinə ehtiyacı var. Necə ki, İbn-i Qeym Rahimullah buyurur ki, insan bədənində olan hər bir zərrəci ilə Rəbbinə möhtacdır. Xassa fi əvqat-i şiddə və xüsusən də çətinlik zamanı, çətinlik anlarında. Əvqat-ı dıqi və durri və maradi və qillə və iftiqar və qeyd dəlik mimə yəmur bihi əlmaru fi hədi həyat və bundan başqa həyatda ona üz verən kasıblıq, xəstəlik, digər sıxıntı anlarında daha çox ehtiyacı var. Fə idə kən hünəkə səbiqun ma'rifə beynəl abdi və beynəllahi tealə. Əgər bundan öncə insanla Rəbbi arasında tanışlıq olubsa, yəni insan Allahın əmirlərini qoruyanlardan, qadağalarından çəkinənlərdən olubsa və qal abdu fi şiddə və dur ya'rifu rabbu hinə izin və o bəndə, o Allahı tanıyan bəndə çətinliyə düşdüyü zaman, xəstəliyə düşdüyü zaman və o anda Rəbbi onu tanıyır. Yəni, o qad təarrafə iləllahi tealə fi raxa. Ona görə ki, o nimət içərisində olduğu zaman, rahatlıqda olduğu zaman Rəbbini tanımışdır. Və qaddəmə minəl əməli salimə yəkunu səbəbən li ma'rifəti rabbihi ləhu əndəmə tənzilu hədiyə şədəid. Yəni, o insan bundan öncə salih əməllər təqdim etmişdir. Hansı ki, o əməllər çətinlik anında Rəbbinin onu tanımasına səbəb olmuşdur. Fəyəkunu hədəl əməli salih səbəbən li təfricihə. Deməli, o insanın etdiyi salih əməllər o çətinliyin aradan qalxmasına, asanlığın, sevincin, xoşbəxtliyin gəlməsinə səbəb olmuşdur. Və rəf'i kurubətihə və inzəli rəhməti aleyhi və dərdqəmin aradan qalxmasına və rəhmətin nazil olmasına səbəb olmuşdur. Və Allahu təbərəkə və teala kərimun, idə mə hədəfə zəlikə li abdihi yuşiku subhanu və teala ən yun'işəhu bimə yunzilu aleyhi minə rəhmə və yufərricu anhu l-kar və dıyq və ma'lum ənə dünya kulluhə fi dıyqil yom فقل لما يخلو امر من هذه الامور التي نحن فيها اليوم الا وفي ضيق وضنك. Yəni Allah Teala kerem sahibidir. İnsana hər hansı bir sıxıntı üz verdiyi zaman Allah Teala ona öz lütfündən, mərhəmətindən bəxş edərək onu sıxıntıdan, yəni qurtarır və bəlli bir məsələdir ki, dünya bütövlüyü ilə sıxıntısı demək olar ki, bir gündür. Və dünyada istər-istəməz sıxıntılar davam edir, şiddət var, kədər var və bəzən davamlı şəkildə olur, bir-birisinə ardıncı olur. Lə təsfu minhəl həyatul müsliminəl yəvm. Yəni, müsəlmanların həyatı bundan xali deyildir. Davadqariquhum ilə rafi idəlik. Yəni, bu sıxıntıların da aradan qaldırmasına aparan yol isə insanların
Eminamallıq zamanı, nimet zamanı Allah'ı tanımalardır. Lika yudrikahum azza ve celle fi hadihi şedaid. Bu çətinliklərdə də Allah Taala'nın onları tanıması üçün, onları qurtarması üçün. Ve innema qad takhalla anhum fi hadihi şedaid li'annahum lam ya'rifuhu al-ma'rifat al-haqq fi ar-rakhaya allati takunu sabab ma'rifatihi iyyahum fi şedaid. Ne üçün bir çox zamanlarda yaxud bəzi vaxtlarda çətinlikdə olarkən Allah Taala'nın yardımı gəlmir, çıxış yolu gəlmir. Onun da səbəbi, yəni ondan əvvəl insanların Allahı lazımınca haqqı ilə tanımamalarıdır. Allahı unutmalarıdır. Allahın haqlarını unutduqlarına görə, Allahın hədlərini aşdıqlarına görə, əmirlərinə riayət etmədiklərinə görə və qadağaları etdiklərinə görə və bu işlərdə azğınlıq etdiklərinə görə çətinliyə düşdükləri zaman yardım gəlmir. ثُمَّ يَنْتَظِرُونَ مِنْ رَبِّهِمْ فِي شِدَّةِ اَنْ yanzura ileyhim au en yunzil aleyhim rahmete au en yerfa anhum bela'ahum keyfe zalik. Ve bundan sonra çetinliğe düştükten sonra onlar Rabbinden rahmet istiyorlar. Gözlüyorlar ve istiyorlar ki Allah Teala öz rahmeti nazil etsin ve bu belanı onlardan kaldırsın. Nice kaldırsın. İnnel abde izâ ittaqallaha ve hafiza hududahu ve ra'a huquqahu fi hali rakhâih faqad ta'arrafa bi zalika ila Allah azze ve cel. Eğer insan Allah'ın hədlərini qoruyarsa, günahlardan çəkinərsə, haqlarına riayət edərsə, əminamanlıq zamanı artıq bununla Allahı tanıyanlardan olur və onunla Rəbbi arasında xüsusi bir tanışlıq yaranır. Yəni, ümumi tanışlıq kimi deyildir. İdkulli insanı ya'rifu Rabbə. Çünki elə bir insan yoxdur ki, Rəbbini tanımasın müminlərdən. Və ləkin leysə kulli əhədin qad qaddəmə minəl əməli salihə və müraatil hüdud və hüquq ve vacibat ve vukuf inde nawah. Lakin o müminlerden her biri yani o salih amelleri yerine getirmekte, hədləri korumakta, hakları, vacibləri korumakta ve hemçinin qadağalarından çekinmekte eyni değiller. Ma yakunu sebep fi vücudil ma'rifel khassa beyne ve beyne rabbihi. Özleriyle Rabbi arasında hususi bir tanışlığın, bilginin yaranmasında eyni değiller. أنت تعرف أناسا كثيرا فهل وقفت إلى جوار كل أحد منهم في شدته؟ لا وإنما من كان بينك وبين بينه المعرفة. Desən insanlardan çoxunu tanıyırsan. Və çətinlik zamanı onların hər birisinin yanında dayanmısan mı? Yəni ona kömək üçün çiyin-çiyinə dayanmısan mı? Yox. Və kimin yanında dayanırsan, o insan ki onunla sənin aranda xüsusi tanışlıq var. Və ona daha çox diqqət ayırırsan, diqqət yetirirsən. Və taqum ləhu bi haqqi hədil ma'rifə və bu tanışlığın haqqını ödəyirsən. İzəlikə qəd fəqəd ta'arraf ilallahi ta'ala bi zəlik və sara beynə və beynə rabbihi. Və ona görə də mümin insan da, yəni əməlləri yerinə yetirməklə, salih əməlləri təqdim etməklə, onunla Rəbbi arasında xüsusi tanışlıq olur və Rəbbi də çətinlik zamanı onu tanıyır. Və ra'al məvla ləhu ta'arrufa ləhu fi rəxa. Və o bəndəsinin əminamanlıqda onu tanımasını Allah Teala çətinlikdə nəzərə alır, yəni onu o çətinlikdən çıxarır. Yəni qama bi riayatil kel ma'rifə lehu fir raxa iza nazalat bihi şiddə fenecahu minha bi hadil ma'rifə. Demək çətinliyə düşdüyü zaman bundan öncəki tanışlığa görə Allah Teala onu bu çətinlikdən qoruyur, qurtarır. Və hadil ma'rifə ma'rifə xassa taqtadi qurbəl abd minər rabb. Yəni bu tanışlıq da xüsusi tanışlıq sayılır. Bu xüsusi tanışlıq da nəyi gərəkdirir? Qulun Rəbbinə yaxın olmasını və Rəbbini sevməsini və Rəbbinin də onu sevərək onun dualarını qəbul etməsini gərəkdirir.